Salam dəyərli şagirdlər. Bugünkü mövzumuz həqiqi ədədlər mövzusunda olan ədədin modulu, modul daxil olan ifadələrin çevrilməsi olacaq. Yəni 3-cü bölməyə baxacağıq. Üç sualımızdan başlayıq. 1-ci suala baxırıq. 1-ci sualda bizə deyir ki, modulda 5.3 - 7.8. Əvvəlcə modulun içini hesablayırıq. Yəni 5.3-dən 7.8 çıxacağıq. Olacaq -2.5. Bilirik ki, moduldə müsbət ədəd çıxır. Yəni cavab olacaq müsbət 2.5. B variantı. Sonra 3-cü sualın həllinə gəlin baxaq. 3-cü sualda modulun, belə deyək, modulu açmaq lazımdır. 3-cü sualı yazıram həllini. Ə modulda kök altında 3 - 2 - modulda kök altında 3 üzərinə gəlinsin 2. Əvvəlcə modulun içinin mənfi yəni müsbət olduğunu gəlin araşdıraq. Kök altında 3-dən 2 çıxanda eləyir mənfi. Nəyə görə? Çünki 2 ədədini kvadratı 484 yüksə, eləyir. Kök altında üstdən kök altında 4 çıxanda mənfi eləyir. Yəni modulun içi mənfidir. Sonra kök altında 3-ə gəlinsin, çəhədə içi müsbətdir toplama olduğuna görə burda heç mənfi yoxdur. Bərabərdir. Əgər modulun içi mənfitsə, modulun qarşısına bir mənfi at atacaq olacaq mənfi kök altında 3 - 2. Yəni modulu mənfi ilə mənfi qarşısına mənfi at atacaq açacağıq. Çıxılsın. Ə, burada müsbət olduğuna kimi olduğu kimi qalır. Yəni olduğu kimi saxlayırıq misalın özündə çıxma işarəsi var deyirəm. Yəni. Bu çıxma, yəni mənfi misalın özündür. İndi mötərizəni açacağıq. Olacaq mənfi kök altında 3 üst üzərinə gələnsin 2 - çıxılsın kök altında 3 - çıxılsın 2. Gəlin ifadələrimizi aparaq. Müsbət 2 ilə -2 gedir. Mənfi kökdə sizə mənfi kökdə 3 olacaq -2 kök altında 3. Yəni cavab olacaq D variantı. Növbəti sual 5-ci suala baxırıq. 5-ci sualda dəyişən deyir, modulda x bərabər, = x bərabərliyi ödənən qiymətlər çoxluğunu tapın. Ağar modulda x, baxın, fikri verin. x-ə bərabərdirsə modul özünə bərabərdirsə, deməli modulun içərisi müsbətdir. Yəni D variantı 0-dan müsbət sonsluq olacaq. 0-ın özü də ola bilər. 0-ın özü də ola bilər. Növbəti sual 7-ci suala baxacağıq. 7-ci sualı işləyək. E, hesablamadır burada. E, burada modullar, yəni mənfilər, e, həm mənfilər də var. On hər biri modullarla olduğunca mənfilərə nəzər almaq etəz yoxdur. 48-i 0.8-ə böləcək. Əslində 4.8 0, Əslindən, 4, bölünsün 0.8-ədir. Elə o əslində e, yəni 4.8 0.8-ə bölmək elə 48-i 8-ə bölmək deməkdir. İxtisarlarımıza apararaq 4.8-i isə 0.8 eliyəcək 6 bərabər yazıram. Sürətdə 6 qalacaq, vurulsun. Baxın 3.4-ü də -17-yə böləndə eliyəcək deməli 0.2. Məxəcə qalı, 1 qalır, sürətdə 0.2. 6-nı da 0.2-yə vurduqda 1.2 eləyir. Yəni B variantı. Növbəti sual 9-cu suala baxırıq. 9-cu sualda hesablamadır. 9-u buradan yazıram. E, modulda -7.2 bölünsün 0.8. Yəni 72-ni 8-ə böləcəm. Eləyəcə 9. Çıxılsın. Modulla üçün modulla mənfiyə vuracaq. Yəni 3-ü 2-yə vuracaq. Olacaq 6. 9-dan 6-nı çıxan eləyəcə cavab 3. A variantı. Növbəti sualımıza keçək. Növbəti səhifə 11-ci səhifəyə baxırıq. Bu da modulun açılmasıdır. Modulda 6-nın kök altında 5 üzərinə gəlibsin 1-ci kök altında 5. 6-nın kök altında 5 çıxanda müsbət və mənfi olduğunu yenə də araşdıraq. Təbii ki, 6 ədədi kök altında 5-dən böyükdür, müsbət. 1-ci kök altında 5 isə 1 kökdə kök 5-dən kiçik olduğuna görə modul mənfiinə açılacaq. Müsbətan açılmaq o deməkdir ki, olduğu kimi qalacaq. Yəni 6 - kök altında 5. Mənfi ilə açılmaq o deməkdir ki, bu ə, yəni modul qarşısı mənfi olacaq, olacaq çıxılsın 1, müsbət idi mənfi oldu. Kök altında 5 mənfi idi, olacaq müsbət kök altında 5. İndi ifadələrimizi gəlin aparaq. Kök altında 5-lər gedir, altdan da 1 çıxandan 5 eləyəcəyik cavab burda. 11 D variantı. Sonra gəlin 13-cü sualın izahına baxaq. 13-cü sualda yenə modulun açılmasıdır. Modulun içinin mənfi yəvi müsbət olduğunu araşdırmalıyıq. 1-ci moduldada fikirlərin a to 6 üzərinin cəlinsin 2 a to 4 üzərinin cəlinsin 1. Eee burda Yəni hər biri müsbət ədədlərdir. A to 6 müsbət o, müsbətdir. 2A to 4 müsbətdir. Yəni qüvvət cüt dərəcəsinə olduğundan müsbətdir. Bu modulun içə müsbət eləyir. Bunu müsbət olduğu üçün açacağıq. Gəl ikincini araşdıraq. İkinci belədir. Çıxılsın. Baxın bu ikinci modulun içərisində mənfini mənfini elə birdən mötərizə xaricinə çıxarıdım. Olacaq A to 6 üzərinə gəlsin. Məfini çıxarıram. Üstə gəlsin 2a^4 + gəlsin 9. Mövtezəni bağlayıram. Bərabərdir. Dedi dik ki bu modulun cis müsbət olduğuna görə olduqcuq qalacaq a^6 üzərinə gəlsin 2a^4 + gəlsin 1. İndi bu e, ikinci modula baxın. Baxın bu modul müsbətdir. Elə bir şey fərz edincə bu müsbət 5-dir, məsələn deyirəm. Qabağında mənfi var, modulda -5-dən. Elə bir bu mötəzənin içində bir 5 deyirəm. Misalın özündə burada mənfini çıxartmışdıqa. Modulda -5 nəyə bərabər? Müsbət 5-ə, düzdürmü? Yəni modul bu öz mənfisini itirir. Modulun içində mənfi olduqca onu itirir. Modulda müsbət çıxır. Yəni, yəni bunu silirəm. Bu bizə lazım deyil. Misal üçün yazmışdım onu. Olacaq, olacaq. Ə, misalda mənfi var. Mənfi olduğu üçün qalsın yerində, işim yoxdur. Və bu mənfidən işim yoxdur. Bu mənfi bu mənfidir. Bu burdakı mənfi, modulun içindəki mənfi itir olacaq. Modul içi müsbət qalacaq da. Yəni mənfi də olacaq müsbət. A to 6 üzərinə gəlsin ki, A to 4 üzərinə gəlsin 9. Bunu bir də yazım. Yerləşmədi. Deməli a to 6 üzərinə gəlsin ki, a to 4 üzərinə gəlsin 9. Yəni biz modulu açdıq, bu mötərzədir yazmışıq. Birinci yəndə olduğu üçün qalır. Çıxılsın a to 6 mötərzənin qarşısında mənfi olduğuna görə mənfini açırıq. Çıxılsın ki a to 4 - 9. Hər biri mənfiləşir. a to 6-lar gedir, 2 a to 4-lər gedir, 1-dən də 9 çıxanda cavab mənfi 8 eləyəcək. -8 Yəni 13-də B variantı. Sonra gəlin 15-ci sualı izah edim. 15-ci sual. 15-ci sual hesablamadır 15-ci. Deməli, -4x vurulsun modulda x. X-in qiyməti -47.2-dir. Bu adi normal vurub hesabdır. Mənfidə amma mənfisini yazaqda müsbət olar. Üstə gəlsin 3 vurulsun modulda y. Y-imiz də ki 30.1-dir. Mənfi. -4-ü mənfi modulda mənfiə vur nisbətəşi, yəni daha doğrusu modula müsbət çıxır. -4-ü vura dey 40.2-ə dolacaq. Deməli 100 - 188.8 üstə gəlsin. 3-ü də vura dey 30.1-ə. Yenə də müsbətdən bu mənfi olmağına baxmayaraq müsbət çıxır moduldan. O da olacaq 90 ton. 90.3. İndi -188.8-dən 1 mənfi 1 müsbətdir. Çıxacağıq 90.3-ü. Və olacaq -98.5. -98.5. 98, C variantı olacaq 15-də. Belə. Növbəti sual 17-ci suala baxaq. 17-ci sağlamodulun açılmasıdır. E, Burdakı şərtə mütləq şəkildə baxmaq lazımdır. E, modulda x - y - z - y - z - x üzərinə gəlinsin y - z. Aha x və y-ni müqayisə edək, x və y-ni müqayisə eləyək. Burada şərtimiz var. x y-dən nədir? Kiçikdir. Kiçik ədəddən böyük ədədi çıxanda bizə mənfi verəcək. 2-ci z - y. Z ədədi y-dən kiçik olduğuna görə, baxın şərtimiz budur. x < z < y. X ədədi <coughs> z y-dən kiçik olduğuna görə yenə mənfi verir. Kəsək burdan z - x-ə. Z burada x-dən böyükdür. Yəni <coughs> x z-dən balacadır. z x-dən böy olduğuna görə böytdən içisini çıxanda müsbət verir. Sonra y-dən z-ə çıxaq, y-dən z-ə çıxanda y z-dən böy olduğuna görə e, deməli burada da bu mövü müsbət olacaq. 1-ci, <coughs> 2-ci e, modullar mənfi, 3-cü və 4-cü isə müsbət olacaq. 1-ci e, modulda mənfi çıxdığındanca qarşı mənfi təc olacaq, olacaq -x. Mənfi -x + y İndi burada fiçi verin. Bu da mənfi d ikinci modulun içidir. Qarşıda da bir dənə mənfi var. O mənfi mənfi müsbətləşdirəcək. Müsbət olduğu necə olduğu üçün qalacaq. Z - x. Çünki mənfi mənfi müsbətləşdirildi. İndi bu modulun içisi z - x müsbətdir, amma misalın qarşısında mənfi olduquna görə misalın qarşısındakı mənfiyə görə işarə dəyişir. Modulun içinə görə yox. Mənfi z üzərinə gəlsin x üstə gəlinsin o bir müsbət müsbətdir onsuz da və qarşıda da müsbət olunacağı heç bir täşkilik yoxdur. Yəni y - z. <coughs> Gəlin indi e, ifadələrimizə aparaq. Mənfi -x, müsbət x bunlar gedir. Getdi. E, müsbət y, -y bunlar da gedir. <coughs> z-lər də gedir. Qalır y - z. Yəni C variantı olacaq. C variantı. Belə. 19-cu sualımıza baxırıq. 19-cu sualı işlədirik. 19-cu sualda deyir x ilə y-nin cəmi 0-dan fərqlidir. 18 çıxılsın. Modulda x üzərinə gəlsin, modulda y bölünsün 2, modulda x + y. Bu ifadənin ən böyük qiymətini soruşur. Ə e, ifadənin ən böyük qiymət olması üçün 18-dən mən gələk bu ifadə. Bu ifadənin çıxım. E, on, bu gördüyümüz ifadə gərək e, ən kiçik qiymət alsın ki, yəni bu ifadə ən kiçik qiymət alsın ki, 18-dən həmin ədədə çıxanda qiymət ən böyük olsun. Çünki bu ifadə nə qədər böy böyüsə, e, onda 18-dən həmin rəqəmin çıxdıqca ədədin özü kiçiləcək. Yəni məcburən modulda x üstə gəlsin y bölünsün 2 moduldə x = y ifadəsi e, deməli nə olmalıdı bu ən kiçik qiymət almalıdı ən kiçik qiymət almalıdı indi biz e, modulun ən kiçik qiyməti məsələn 0-dır amma məxərcə təbii ki 0 qoya bilmərik həm də şərt var onun üstü lap şərt olmasa belə məxəc 0 olmur e, ən kiçik qiymət e, bura biz qoya bilərik birnə məsələn 0 birnə ayırar 1 bir desəm Məx Məxrəcdə məsəl xə 0 desəm, y-ə 1 desəm. Olar nə? 0 + 1 1 məxrəc olar. 2 * 1 2. Sürətdə də 0-ın də özünü 1 gəlsən 1 eləyər. Bu bizə 1/2 verər. 1/2. 18-dən də 1/2 18 də, nə deməkdir? 0.5 deməkdir. 18-dən 1/2 çıxaram, yəni 0.5-i çıxaram, olacaq 17.5. Belə. Bu sualın həlli bu formada yazırıq. Növbəti sualımız 19 yazdık, indi 20-ci suala gəlin baxaq. 20-ci sualı həll edək. 20-ci sualın həlli necədir? Burada x-ın y-yə bərabər 5 verilib modulla x-a üzərinə gələnsin 7, üzərinə gələnsin y+b-13=0 13=0 =0, 13 bərabər 0. Bərabər 0. Bizdən burdan a + b cəmini soruşur. a + b cəmini soruşur. Baxın, modul o zaman 0-a bərabər olur ki, modulların cəmi hər ikisi 0-a bərabər olmalıdır. Yəni x x-ın a üzərindən gələnsin 7-ndə 0-a bərabər götürəcəyik. y üzərindən gələnsin b - 13 bunu da 0-a bərabər götürəcəyik. Və hər ikisini sistem tənliyi ilə həll edəcəyik, bel eləyək. Bizə burda nə verilib? ən aşağıını mənfiyə vuraq çünki x-y-ni 5 verib aşağıını mənfiyə vuraq mənfiyə vurub həll edəc aşağıını mənfiyə vuraq 1-in sərf qalsın x-ısının azərlənə gəlsin 7=0 aşağıını həmçinin -1-ə vururuq da olacaq -y -b üstə gələnsin 13 = 0. İndi yuxarından aşağıını toplayaq, tərəfləri və toplayaq. Olacaq x - y - a - b e, toplayırıq da bunları. Üzərinə gələnsin 7 + 13-in 20 = 0. E, fikirin x - y qiyməti yuxarıda vermişdi. 5-ə bərabərdir. Baxın. x - y 5-ə bərabərdir. Üzərsiz həftə verib. Bizdən nə istəyir? b-ni soruşur da on qiyməti 5-dir. 5-a-b=üstə ilə 20=0. 5 də nə 20-ni toplayarıq, eləyər. 25. 25-ü təvriqət edirəm, olar -25. Və hər tərəfi mənfiyə vursam olacaq nə? A üzərinə gəlsin b=müsbət 25-ə. Müsbət 25-ə. Burda cav olacaq müsbət 25 açıq tipli sual idi. Belə. Yəni hər e, ümumiyyətlə modul görsək, e, modul bərabər 0-dır, ki modulun cəmi 0-dır, kvadratların cəmi 0-dır. Belə tip suallarda hər birini modulları ayrı-ayrılıqda bərabər 0 götürüb həll edəcəyik.